Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyul ayının 26-sı 2024-cü il. Buyurun baxın, iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək 3-cü qarına doğub, erkək balalıdır. Super yanında yekə-yekək balası var. 3 aylıq da real boğazdır. Südü səhər axşam 11 litr, qiyməti 2350 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Real alıcılar buyursun əlaqə saxlasın. Münasib qiymətə də deyilir. Gördüyünüz kimi əziz qardaşlar. Super də maldır. Yağlı, zığlı, əmzəhlər də uzundur. Kim almaq istəyirsə gəlsin, getsin, baxsın, saxsın, yoxlasın, alsın. Mal sahibinin dediyinə görə 3-cü qarına doğub, erkək balalıdır, gördüyünüz kimi. 3 aylıqda deyil, real boğazdır. Buyurun, baxın əziz qardaşlar. Ünvan da Beyləqan rayonu. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək, mal sahibinin dediyinə görə 4-cü qarına doğub, erkək balalıdır. Südü səhər axşam 10 litr, qiyməti 2350 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun, baxın. Real alıcılar buyursun, əlaqə saxlasın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Yanında da gördüyünüz kimi ağ sort erkək balası var. Buyurun, baxın əziz qardaşlar. Kim real almaq istəyirsə, gəlsin, getsin, baxsın, saxsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Dediyim kimi, ünvan da Beyləqan rayonu. Real alıcılar buyursun, əlaqə saxlasın. Facebook, TikTok, YouTube Qulu Beyləqanını yazıb videolarımızı izləyə bilərsiniz. Əziz qardaşlar, əziz izləyicilər.